Eğer bir aile qurulursa, xoşbəxtliyi orada axtarmalıyıq. Eğer bir kişi evinə tələsirsə, bir qadın evinə tələsirsə, deməli orada xoşbəxtlik var. Bu da sənətdir. Kariyeranızı yetərincə illərdir kariyeranız var. O şəxs sizi qəbul edərkən hansı sənətin sahibi olduğunu bilir. Mənə baxın, kişi corabı yumaq. Ada yox. Sər-sər kişiyə xörək pişir. Kişi corabını yumaq ən gözəl belə xoşbəxtlik. Deyirəm də, bəzi qadınlar deyir ki, mənə qismət olmadı. Köynəyini ütüləmə. Allah sizə halal olsun. Onun ağzını çəkmək. Elgiz. Otur evdə, bu qədər oynamışam. Sizin hamınıza. Otur çörəyi, kişi çörəyi.